Təşəkkürlər. Həmişə ümumiyyətlə arzu olunan səs, sevilən səs. Elnur Zeynalov, çox minnətdarıq. Gözəl səsinizlə, avazınızla, nəfəsinizlə artıq o baharın təravətin ətrin mənə gətirdiniz. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, Nur Muğam İnstrumental Ansamblu bu poeziya nümunəsini bizə təlqin elədi və söylədi ki, xəyal gah dağdadır, gah da aranda, gah göyə yüksəlir, gah enir insan otaqda bir saat. Tək oturanda mendilin dərdi ilə yüklənir insan. Bu deməkdir ki, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bizi izləyənlər, içinizdə təkliyi, tənhalığı yaşayanlar varsa, o hissi gəlin, qoyaq kənara. Bu andan etibarən canlı ünsiyyətə daxil olaq. Çünki bir həftədir bir-birimizdən, yəni bu virtual ünsiyyətdən kənardayıq. Yaxşı mənada fikir və düşüncələrimiz, könül dünyamız dolub. Yəni dolan bulud da boşalmalıdır. Əlbəttə ki, sözün, söhbətin və bir-birinlə gözəl, maraqlı rəngarəng musiqi nömrələrinin sayəsində. Musiqi qonaqlarımız artıq bəyan oldu kimlərdir. Hal-hazırda həm söhbətimizi təqdim etmək istəyirəm. Ümumiyyətlə, onun yaradıcılığında da, ictimai fəaliyyətində də rəngarəng çalarların olmasına baxmayaraq, onun ümumiyyətlə fəaliyyətinin əsas hissəsi pedaqoji sahəyə aiddir. Doğrudan da müəllimlik müqəddəs bir peşədir. Bu müqəddəs peşənin doğrudan da çox gözəl daşıyıcılarındandır. İndi hal-hazırda bizi salamlayacaq qonağımız o əsl müəllimdir. Orijinal bir izi var, dəsti, xətti var. Valla, elə bilirəm ki, onunla canlı ünsiyyət bütün bir məktəb keçməyə bərabərdir. Sizli, bizli, hər birimizi bu məktəbə bu andan etibarən dəvət edirəm. Pedaqoji elmlər doktoru, professor Fərahim Sadıqov. Fərahim, mənim, xoş gəlmişsiniz. Siz də salamlayıram, hamılıqla deyirəm. Xoşdur, hal-hazırda sizi görmək. Bu ünsiyyətdən çox məmnunluq. Əslində, suallarımızla, bugünkü ediləcək söhbətlərimizlə, ümumiyyətlə sizin könül dünyanıza, qəlb evinizə, həyat dərslərinizə, portret cizgilərinizə bir işıq salmaq niyyətindəyik. Ümumiyyətlə, düşüncə belədir ki, Fərahim müəllim, deyir, insan
bu dünyanın axırına gedib çıxa bilməsə də, amma dünya bizim hamımızın axırına yaxşı mənada çıxa bilir. İnsan, ümumiyyətlə, yaradıcı insan üçün xüsusilə düşüncələr də belədir. Həmişə narahatdır, həmişə axtarışdadır. Bugün dəyərli professorumuz fikir və düşüncələri hansı müstəvidə, hansı maraqlarda daha çox kəsişir, necədir, baharı necə hiss eləyir? Gəlişin, buyurun Fəral müəllim. Çox sağ olun dəvətə görə, təşəkkür edirəm. Sağ olun. Dəvət demək olar ki, ilin gözəl bir fəslinə düşür. Aha, bəli. Və özünü bir neçə cəhətdən göstərib deyil. Ölkəmizə bahar gəlir, yaz gəlir, işıq gəlir, nur gəlir, təravət gəlir, qan qaynayır, sular coşur. Çox sağ olun ki, belə bir məqamda məni dəvət eləmişsiniz. Təşəkkür edirik. Siz həmişə ümumiyyətlə bəşəri dəyərləriniz, onların inkişafında böyük xidmətləriniz olan bir alimsiniz. Çox sağ olun. Müsirli qonaqlarımız da cazə verin, bir salamlayaq. Ax, onlar da ayrıca bir işıq, nur özləri kimi gətirdilər artıq. Bir sizin də səzinizi eşidək, buyurun, Elan bəyim, gəl xalım. Necəsiniz? Yaxşıyıq, yaxşı olasınız. Təbii ki, biz də... Gözəl bir şağıraq paylaşdınız. Hiss elədik, yaxşısınız. Təbii ki, biz də bizi izləyən tamaşaçılarımız hər birini salamlayırıq, xoş görürük deyirik və qarşıdan gələn bayramlarında hər birini ürəkdən təbrik edirik. Və nə xoşdur bir daha sizin verilişdə olmaq, sizinlə və gözəl alimizlə bir yerdə olmaq. Təbii ki, mənim üçün və musiqi yollaşlarımız üçün çox xoşdur. Hər zaman belə olsun, davamlı olsun inşallah. Çox sağ olun deyirik. Valla, çoxdan eşitmədiyimiz hiss edirəm ki, nəğmələri sizin vasitənizlə dinləyəcəyik. Sizin adı da yaxşı, maraqlıdır. Könül dünyamız. Bir də mənə görə bu verilişin nəzəri və praktik tərəfləri vəhdətə götürüldü. Genə görə yaxşıdır. Çünki həm nəzəri məlumatlar, geçən nəslin bilik bazarlıq bəlişlər sistemini oyadan bir informasiyalar verirsiniz. Görkəmli alimləri, görkəmli xadimləri, görkəmli insanları, təfəkkür sahiblərini, bilik sahiblərini dəvət edirsiniz. Və onların sırasına belə gözəl musiqiçiləri. Ona görə deyir, musiqi nəşəsi min sevgili canana dəyər, vahid deyir, siz yaxşı bilərsin. Bizim Nizami Gəncəvi bir rübayı yazıbdır. Bir nəfəsli musiqi alətimizə bir fəlsəfi baxış edib. Deyir, ney dedi torpaqdan ucalan zaman, kəstilər başımı bədəndən haman. Cismimə vurdular 9 yaranı. Onun üçün ağlaram, sızlaram, aman. Bilirsiniz, neydə birinci elə muğamdır da, melodiyadır. Bəli. İş dünyəvi melodiya muğamdır. Muğamın tədqiqatlarla bağlı, tarixi ilə bağlı çox maraqlı tədqiqatlar var Fərahim müəllimin. Yəni, bu fikirə yenə gəlirik ki, bu fikir ümumiyyətlə təlqin edirsiniz ki, dünyada köhnədən təzəsi yoxdur Fərahim müəllim. Bilirsiniz, mən baxıram tədqiqatçıların bəzilərin əsərlərinə, muğamın etimologiyasına yaxşı yanaşmırlar. Düzdür, indi müqayisə olmasa elmi yoxdur. Bizim üçün onlar da lazımdır ki, müqayisə edək. Amma muğam adının, görkəmli alimin, muğlarla başlaması, muğlarla əlaqələndirilməsi düzdür, bunun elmi əsası yoxdur. Muğ tayfaları, ikisi tayfalar tutar ki, onların yaratdıqlar. Amma muğamın adında məqam var. Bəli. Uyğurlar da məqam deyir, Kaşqarlar da məqam deyir, Xotanlar da məqam deyir, Dolanlar da onu deyir, Özbəklər də onu deyir, Şəşməkom, Qazaqlar da onu deyir, Türkmənlər də onu deyir, Sibirdə yaşayan Türklər də onu deyir, Anadolu Türklər də onu deyir. Bu muğam iki məqamda insanın əlindən tutur, iki məqamda insanı öydür, dincəldir, mədəni istirahətini təşkil edir. Ovudur deyəndə dərdin ovudur. Birinci şad məqamdır, toy məqamında. İkinci də, üzr istəyirəm, yas məqamında. Aydın, madəm ki, muğamlarla başladıq ki, bu söhbət ilkin bu notlardan başladı. Ümumiyyətlə, muğamın inkişafında qarmon. O qarmon bir balaca səsi çıxsın, zəhmət olmasa. Bilmirəm, bilirsiniz, bilmirsiniz. Vaxtı ilə qarmon Bakıda, eləyin bir balaca, bir balaca. Xırdan, gəzişin bir. Əcdər müəllimi xatırlayaq. Bəli, vaxtilə, buyurun, buyurun. Elə sehirlisən sevdalar kimi,
Sirlisən ən sirli dünyalar kimi. Sönməyə qoymayan sənsən eşqimi, ey ulu muqamım, dəsgahım mənim, seygahım, seygahım, seygahım mənim. Təşəkkür edirəm. Bilmirəm, siz bilirsiniz, bilmirsiniz. Vaxtilə Qarmon Bakının Moltanı kərvansarasında, sandıq bazarında satılarmış. Ümumiyyətlə, bizim ümumiyyətlə həm rəqslərimiz, həm də muğamlarımız əvvəllər Sasanilər dövründə, yəqin siz musiqiçisiz daha yaxşı bilərsiniz, nömrələrlə qeyd olunardı. Burada nəyə varmaq istəmişsiniz? Hansı nömrələrdən söhbət gedir Fərahim müəllim? Bilirsiniz, yəni adlar yox idi, əvəzində nömrələr işlək vəziyyətdədir, yoxsa? Bilirsiniz, indi Qarmon deyəndə, elə Qarmondan deyə görə rəqəmlərə də gələrəm. Qarmon çox yaxın zamanlarda gəlib Azərbaycan xalq çalğı alətlərinin sırasına. Mən Nizami Gəncəvidə Azərbaycan xalq çalğı alətlərinin mövqeyini tədqiq eləmişəm. Təxminən 100-ə qədər həm simli alətlər, həm nəfəsli alətlər, həm zərb alətləri və s. və ilaxır. Qarmon, belə deyək ki, yəni biz bilmədiyimiz nə var Qarmonda? 19-cu əsrin sonlarında gəlib Azərbaycana. Qarmon musiqi aləti özü cavandı, yer üzü üçün cavandı, planetimiz üçün cavandı. 1822-ci ildə Alman ustası Buşman, Friedrich Buşman nəfəsli qarmon yaradıbdır. Sonra ona körüyü düzəldibdir və ondan Rusiyaya gəlibdir. Rusiyadan da müxtəlif ticarət əlaqələri vasitəsilə 8 səsli qarmon gəlib, sonra 10 səs deyiriblər. Amma deyəsən, ilk öncə qadınlar vasitəsilə, hə? İlk dəfə, bəli. Bilirsiniz, məclislərimizə düz deyirsiniz, tamamilə düz deyirsiniz. Görürük, yaxşı informasiyanız var. Deməli, bizim ədəbiyyatımızda bir Dünya Qopur romanı var Əbül Həsənin. Orada bir qarmon çalan minayə var. O, əslində, qarmon çalan minayə demir. Onun birinci adı mey çalan minayədir. Onun qarmonun birinci adı nay kimidir, sonra mey olur. Nay çalan minayə. Çünki qarmonda o ilk dəfə qıtqılıda çalıb. Nay-nana, nay-nana, nay-nana. Ona görə o nay səs təqlidi kimi gəlib bura. Səs təqlidini Azərbaycan klassikasında var da. Mən ölsəm, sən bütün Şəngül sirahı eyləmə qülqül. Nə qülqülü qülqülü badə, nə badə, badə, əhmər. Bu səs təqlidi var. İndi təqlid bizə böyük bir ustadlar, böyük bir nəğmələr, böyük bir musiqi mənbəsi yaradı. Və ilk dəfə qadınlar qadın toylarında çalıblar. Sonra gözdən zəlil adamlar və Qarmonun da ilk görkəmli ifadçı Körəhəddir. Mən Qarmona bağlı adamam, çünki mənim qardaşım Abu Talib görkəmli Qarmon ifadçısı olubdur və dünyaya Azərbaycan Qarmonunun nəğmələrini ərməğan elibdir. Onun haqqında bir kitab da yazmışıq, onun yaradıcılığı buradadır. Abu Talib haqqında. Ümumiyyətlə, əlbəttə ki, bizim ana valiyasının kökündə Nigar xanım muğamat deyanır. Biz elə gözümüzü açar-açmaz olayla ilə açmışıq, olayla ilə oyanmışıq. Yəni, musiqini bilən-bilməyən olaylanın sözlərini çox gözəl bilir. Amma bu suala istəyirəm, qısa da olsa cavab alın. Füzuli yazırdı ki, bir vaxtlar sözün qiymətini elə bil ki, səni ölüm, qəflət yuxusundan oyada bilsin. Yəni, Bilgə Xaqani vəsiyyətnaməsində belə bir fikir var. Ey insan övladı, titrə, özünə gəl. Yəni, nə toxunmaq istəyirəm? Fərahim müəllim, bəzən göz yola tikilir, at gedir, yerinə yəhər gəlir. Hər şeydə ümumiyyətlə, həyatın bütün sahələrinə aid verəcəm bu fikir. Sual daha doğrusu, orta həddi tapmaq üçün, tapıb yaşamaq üçün, riyaziyyat, elm, ədəbiyyat, hansına daha çox sarılmaq lazımdır? Əslində, hamısı sözdən başlayır. Siz yaxşı məntiqi belə cəhətə toxundunuz. Yəni, sözünüzün məntiqi mahiyyətinə istəyirəm ki, münasibət bildirin. Birisi Füzuli deyir ki, sözdən güclü təsir amili yoxdur. Əslində, Nizami də deyir ki, sözün də su kimi lətafəti var. Artıq işləndə dərt verir o da. Hər sözü az demək daha xoş olar. Bir inci saflığı varsa da suda, artıq içiləndə dərt verər o da. O Füzuli deyir, ver sözə ehyak tutduqca səni xabi əcəl, edə hər saat səni, ol uyqudan bidarı söz. Amma Bəxtiyar deyir, min kitab söz yazırıq qəlbi usandırmaq üçün. Bir acı söz bəs edər, min ürəyi qırmaq üçün. Bir verirsiniz, sözün dəyəri budur, sözün hikməti budur, sözün qüdrəti bənzərsizdir.
Sözün qüdrəti əvəzsizdir. Söz var, kəsdirər başı, söz var, kəsər savaş. Yəni, hər bir hissin başında demək istəyirsiniz ki, poeziya gəlir. Poeziya, ona daha çox sarılmaq lazımdır, yəni, görmək lazımdır. Poeziyanın da bir növrəsində, əsasında, təməlində söz dayanır. Mən demək istəyirəm ki, siz deyirsiniz ki, elmlərin öyrədilməsi üçün əsas bir növrə, təməl söz. Hər şeyin orta həddini tapmaq üçün söylədim Fərahim Məlum. Hər şeyin orta həddini tapmaq üçün məntiqi mühakimə dayanmalıdır. Əgər məntiqi mühakimə yürütməsən, o həddi müəyyən... Deməli, siz meyyar... riyaziyyat dediniz, hə? 2x2 bərabərdir 4. Əslində, bilirsiniz nə tərdir? Mən Beynəlxalq Lütfizadə Asosiasiyasının üzvüyəm. Bəli, bilirik onu, bəli. İndi Lütfizadə xəstələrini bir neçə ildir gedə bilmirik o asosiasiyaya. Amma Lütfizadə ilk dəfə faiz-i lac deyilən elm sistemi kəşf eləyib yer üzündə. Aha, bəli. O sübut eləyir ki, riyaziyyat özü də dəqiq elm deyil. Qeyri-səlist elm. Fizika qeyri-səlist elm. Deyir, riyazi rəqəmlər var. 1, 2, 10. Lütfizadə deyir, mənə qədər o 1 ilə 2 arasındakı rəqəmi meyyar kimi götürüblər. Sənə deyək ki, 2.1, 3.5, 9.9, amma deyir, o rəqəmlərin hər birini demək olar ki, fiziki təkamül üçün tətbiq eləmək lazımdır. Elədir də, təsəvvür edin. Səsin surəti fəzadan nə qədər yüksək edib, Lütfizadəyə qədər kəşf elədilər ki, eləmişdilər ki, səsin surəti fəzada çox sürətlə gedir. Amma onu praktik cəhətdən ispat eləyə bilməmişdir. Düzdür, naqilin içərisində səs gedirdi. Biz buradan, tutaq ki, Bakıdan Moskvaya zəng eləmək üçün 3 gün gözləyirdik. Amerikaya 15 gün gözləyirdik. Amma Lütfizadə o naqilin içərisində səsi çıxartdı fəzaya ötürücülər vasitəsilə. İndi bir dənə knopkanı basırıq, Amerikada 3 saniyədən sonra bizi götürürlər. Bu, onu kəşf edir. Deməli, Lütfizadə düz deyib də, qeyri-səlis məntiq var. Qeyri-səlis riyaziyyat, qeyri-səlis fizika, qeyri-səlis kimya, qeyri-səlis rəssamlıq və s. Özü həm də gözəl rəssam. Aydındır, Fərah müəllim. Mən həm sizi başa düşdüm, həm də obrisindən. Nəsə, bir güllə iki bahar olar, olmaz. Əslində, bizim üçün olar. Onda gəlin, gəl xanım, bizə bir maraqlı töhfəsi var. Nəsə, bizə dinləmədiyimiz canlı-canlı bir, fərqli bir nəğmə təqdim eləmək istəyir. Hə? Dinləyək sizi. Buyurun. Görmeyince sizi bir yor, bir iman.
Ay, çox sağ olun. Valla, ürəkdən təbrik edirəm. Çox sevdiyim türkülərdən biridir bu türkü. Siz ayrıca bir inanın ki, bir nəfəs gətirdiniz, bir gözəllik bəxş elədiniz. Çox minnətdarıq. Maşallah, səs imkanlarınızdakı kifayət qədər yetərli oldu daha rəngarəng təqdim eləməyə. Buyurun. Mən də sizə minnətdarlığımı bildirirəm ki, ilk öncə dəvət etdiyiniz üçün mən sizin verilişdə ilk çıxışımdır. İnşallah davamlı olar. Və mənim müşahidə etdiyinə görə də öncə musiqiçilərimizə, sonra da Əli Şahin qardaşıma təşəkkürümü bildirirəm. Ay, nə gözəl bu. Amma hələ əsl tamaşaçılarımız bu hələ harasıdır ki, qoy bunu da bir anons edim. İnşallah yaxın günlərdə tarix deyək, deyəmi Elnur bəy? Deyək. Bizim Leyli Məcnun əsərimiz Dağ Üzeyir Hacıbəylinin Opera Balet Teatrının səhnəsində. Məcnunumuz, bura qədər mən dedim, buradan o tərəfini siz deyin. İnşallah mart ayının 16-sında bizi izləyən hər kəsi dəvət edirik, gəlsinlər. Yəni, mən artıq bir neçə dəfə ifa etmişəm Məcnun rolun. Və Nigar xanım da... Leyliniz dəyişəcək, fərqli olacaq bu dəfə eləmi? İnşallah. Ay, böyük məmnunluq sizlə gəlib izləyəcək. İnanırıq ki, orada çox möhtəşəm bir İnşallah. Səhnə yaradacaqsınız. Uğurlu olsun deyək, hə? Məhəbbətdir, sevgidir, ümumiyyətlə həyatdır, yaşamaqdır. Bunu kimsə istehsal etmir ki, deyirlər üstündə keyfiyyət nişanı olsun. Yəni, insan necə yaşaya bilirsə odur, onun həyatı, hə? Fərahim müəllim. Əslində insanın... Nəyə qazanırsa, bəli, yaşam aldıq odur. Tərzi bir çox amillərdən. İbarətdir, asılıdır. İnsan hər biri fərd kimi gəlir, sonra şəxsiyyət kimi yavaş-yavaş formalaşmağa başlayır. İnsanı şəxsiyyət kimi formalaşdırmağa istiqamətləndirən üç amildir. Birinci, irsiyyət amildir. Onu genindən gəlir. Ən qısa adı DNT turşularıdır. Bizim hər birimizin qanında var. Bu turşunun əsas funksiyası ondan ibarətdir ki, əcdadlara malik olan, məxsus olan əlamətləri, xüsusiyyətləri daşıyır, obrazı nəslə verir. 300 il qanda yaşayır. Yəni, 7 şəcərə xəttində o özünü bir üzə verir. Baba, ata, oğul, nəvə, nəticə, kötücə, ticə. İticədə, day, o sənin nəslin deyil. O turşu öz funksiyasını yitirdiyinə görə. Birinci, deməli, irsiyyət amiridir. O səs ki var, məlahətli səs bizim bu balalarımızda. O, irsi əlamətdir. O, kökdən gəlir. Görür onların şəcərə xəttində kiminsə belə gözəl məlahətli səsi olub. Atamda da var. Ki versiniz? Amma onlar profesional səhnəyə çıxmaq. Yox, onlar oxumaq, davam etdirmir. İkinci, şəxsiyyəti formalaşdıran mühit amilidir. Ta ki, hansı mühitə düşsən, o mühitin abi-həvasına uyğun olaraq, ictimai, iqtisadi, siyasi təsir gücünə uyğun olaraq elə formalaşacaqsın. Tutaq ki, hər hansı bir Amerikanlı elə bundaqda gətirsən, Azərbaycana qoysan, əsl Azərbaycanı kimi böyüyəcək o mühitin təsiri. Üçüncü təsir tərbiyəvi təsirdir. Tutaq ki, bizim ilk tərbiyə məktəbimiz belə deyək, ət təhsil əsərindən başlayır, sonra Tusiyə gəlir. Bəhməni yaradır. Siz səhvələrinizdə Əxlaq Nasirdən tədqiqatlarınız oldu da, Nəsrəddin Tusinin. Əxlaq Nasirini təxminən... Yəni, insan dun, ofsad, adarın düz çəkirən, birdən mələk nəfslərinə görə bu cəmiyyətdə mövqü tuturlar. Düz buyurursunuz. Nəsrəddin Tusi deyir ki, yeryüzündə insanlar üç əlamətinə görə fərqlənir. Birinci dundur, düz deyirsiniz, ikinci ofsaddır. Dun nədir? Dun odur ki, deməli, vəhşi nəfsinə insan. Dun vəhşi deməkdir. Bəzən görürsən ki, insanlar, elə insan var, adam öldürür, vəhşili eləyir, parçalayır, deyinir, onu nəzərdə tutur. İkinci, o saat heyvan nəfsinə malik insanlardır. Bəzən insanlar bir-birin başa düşməyəndə elə onu vəhşi ilə, heyvanla əlaqədar təhqir edir. Rüstəm deyir ki, heyvanın biri. O, bizə deyir ki, vəhşisən, laf elə adın da deyir vəhşin. Mələkdəki adından bəllidir. Mələkdəki, bilirsiniz, İslam aləmində Allah Taalanın köməkçiləri də o mələklər. Ən təmiz, saf, rəşadətli, xilqətli, ismətli, qüdrətli, ləyaqətli, iffətli, bənzərsiz mələklər də olur. Biz pedagoglar fizolini təlim, tərbiyyə, təhsil haqqında fikirləri gətirir dərsliyə, gətirir sinifə,
gətirir tərbiyə mühitini. Bu çox yaxşıdır əslində, Fərhan müəllim. Əslində, Füzulinin məntiqi kimi, mənim üçün ikinci böyük məntiq yox. Füzuli əslində həm həkimdir, səhət mərəz əsərini yazıb. Obrazlar nədir? Ürəkdir, cigərdir, mədədir, dalaqdır və s. Həkimdir, səhət. İndi bağbandır, kənd təsərrüfatı üzrə mütəxəssisdir. Söhbət üləsi var. Deməli, meyvələrin söhbətində birisi gəlir bağa, görür, ağaclar bir-birini qırır. Bu, siyasi papası verib də, fond. Bütün meyvə istəyir patişah olsun. Buradan incir gedir bostana, görür ki, bostanda da hamı hökümdar olmaq istəyir. Və orada hətta deyir ki, qarpız da istəyir, yemiş də istəyir, badımcan da istəyir və s. Və nəhayət kudu gəlir hakimiyyətə. Kudu da boranın datsız növüdür. Füzuliyə görə ən zəif, təfəkkürsüz, təxəkkürsüz, siyasi ideyasız bir adam gəlib. Gəlib, oturub, gələn kimi Füzulini dillə deyirəm. Deyir, soydurdu dərisini xiyarın, aldırdı əlindən ixtiyarın, həm gərməyə vurdu neçə yarə, etdirdi cismini parə-parə, qarpızı o dəmdə şaqqalatdı, şəmamanı bir tərəfə atdı, dedi, mənəm sizin pənahız, bu bostan içrə patişahız. Füzulinin siyasi paposu budur. Füzulinin tərbiyə məktəbi budur. Füzuli orta əsrlərdə məktəbin skemini bizim üçün deyib. Elə bil ki, tədqiqatçı imiş, təsəvvür ki, bizim üçün misralardan mənbə qoyub gedib. Deyir ki, məktəbdə onunla oldu həmdən. Fikir verir, Leyli Məcnun poemasında. Bunları məktəbə gətiribdir, məktəbdə oturublar özdə. Məktəbi necə təsvir edir? Fikir verir. Məktəbdə onunla oldu həmdən, bir neçə mələk misal, qız həm. Bir səhv qız oturdu, bir səhv oğlan, cəm oldu bəhişdə vurğulman. Oğlanlara qızlar olsalar yar, əşqə bunlar rəvacı bazar. Qız nərgisi məst edib püsünsaz, oğlana satanda iş və binaz. Oğlan necə səbri pişə qılsın, vər səbri həm olsan işə qılsın. Ol qızlar içində bir pərizad, qeysi ilə eşqə qıldı bünyad. Bax, bunların oynadığı Leyli Məcnunun Füzulinin timsalında mən... Siz o hissəsini oxumuşdunuz, Elnur Bey? İç fəslini dedim. Əslində, o senarinin Zeybək tamamilə identifikasiya edibdir. Yəni, muğamın ayrı-ayrı şəhəbə düşələrini. Əslində, bunlar çox yaxşı qərarəm, amma tədris çox zəifdir bu barədə. Gəlin, etiraf eləyək. Yox, bəzən uşaqların üzərində atırlar ki, yolları qavramaq güclərində deyirlər. Amma niyə də yox? Yəni, yaxşı mənə elə gəlir ki, belə deyək ki, bizdə indi təhsil sistemi necədir? Bu saat kurikulum siyasəti həyata keçirir və çox yaxşı siyasətdir. Kurikulum siyasəti axır 8 ildə ölkəmizdə davam edir. Özü çox yaxşı davam edir. Bu, təhsil islahatının bir komponentlərinin birisi. İndi 12-li təhsildən sonra bizim təhsilimiz, yəni islahatın itmamında çox ümumbəşər bir səviyyə yüksələcək. İnşallah. Onda da bizə tutaq ki, nə repetitor lazım olacaq, nə ali məktəbi hazırlamaq lazım olacaq. Çünki 1-ci sinifdən 12-ci sinifə qədər uşaqlar, deməli, kurikulum komponentləri üzrə ballar toplayırlar. 12-ci sinifdə onun sənədində həmin balların məzmunu öz əksini tapacaq həcmi. O həcmə uyğun gedəcək, sənədə verəcək, istədiyi ali məktəbi oturacaq. Tay, orada biz qəbul imtihanı verək, gedək müəllim, yəni bu olmayacaq. İnşallah olsun. Ona görə yaxın zamanlarda Azərbaycan təhsili... İcazə verin, bəli, Fərahim müəllim, kəsinizi istəyirəm. Sinəmiz doludur, çünki vaxtımız da biraz azdır, istəyirik bütün fikirləri hamısını cəmi eləyə bilək. Leyli Məcnundan çox uzaqlaşmamış, siz bir fikirləşin. Nəyəsə, bir düet istəyəcəyik sizdən bir qədər sonra. Elnurdan gəlim sizə, ya sizdən gedim Elnura. Elnur bəy, ağıldan pay olar. Yox. Olmasa? Siz də düşünürsünüz ki, olmaz, eləmi? Pay olar mı? İnsan ağlı olmasa. Yox, siz öz ağlınızla mənə pay verə bilərsiniz. Psixoloji ədəbiyyat nə deyir bu sualın cavabına? Ədəbiyyata keçəkdə. Bu, tərbiyyə şurasıdır. Biz yaxşı mənada Fərah müəllim. Bu adda biz ilk dəfə olaraq ali məktəblər üçün dərsi hazırlamışıq. Burada tərbiyyənin bütün tərkib hissələri öz əksini tapıbdır. Biz istəyirik uşaqları ideya səviyyəsini necə qaldıraq? İdeya siyasi tərbiyyə fonundan necə formalaşdıraq?
Siz deyirsiniz ki, olar. Onun nəzəriyyəsini vermişik. Gəlirəm sizin sözünüzü. Aha, bəli. O tərbiyənin tərkib hissələrindən biri də ağıl tərbiyəsidir. Bəli. Fikir verin. Çox maraqlı fikirlər var. Ağılın tərbiyəsi. Bu kitabı oxumağa dəyər. Çox şeylər götürdüm mən bu kitabı oxuyanda. Doğrudan ağılın tərbiyəsi bizə sən demə hər şeydən vacib imiş. Amma burada birinci məqam var Fərahim müəllim. Molla Nəsrəddin lətifəsini yada salaq. Buyur. Deyir ağıl başqa şeydir, dərrakə başqa. Bunlar bir-birinə qarışdırmaq olmaz. İndi onu da deyim. Mənim ağlım ola bilər, amma dərrakəm dəyək ola bilər. İcazə verirsiniz ki, onun laf elmi kökünə, etnopedagogik kökünə girim mən. Nəzəriyyə çox sökənmədən. Bax, təsəvvür edin ki, tərəfindən daha çox bax, ağıl, dərrakə. İndi taşı, Məhməd Hadi deyir, ağlın, hünərin, mərifətin varsa buyur gəl, yoxsa bu cahan aləminə olma bir əngəl. O da bizim etnopedagoji dəyərləri istinad edir. Ağılla dərrakə arasında sərhəd qoyur. İstəyirsiniz, mən bir etnopedagoji dəyərinə sübut eləyim bunu. Bəli, bəli, bəli. Yəni, praktik nümunə. Bəli, bəli. Qədim zamanlarda Azərbaycanda tutaq ki, məktəb olmayanda biraz kənara aparıblar uşaqlarını. Bir köydə, yəni kətdə imkanlı iki ailə, hərəsinin bir oğlu var idi. Gəldi məktəb yaşına, 7 yaşına. İstədilər, aparsınlar, bunlara təhsili versinlər. Adnan Arabi ilə başqa bir əyalətə apardılar uşaqları, qoydular Mollaxanada. Bəli. Müəyyən müddətdən sonra, bir ildən sonra getdilər, gətirdilər uşağı tətilə. Aha. Ora gətirəndə girdilər Mollayana görə hələ bizim uşaqlar bir ildə nə öyrəniblər? Özləri necə aparırlar? Söhbət iki uşaqdan gedir, bəli. Söhbət iki uşaqdan gedir. Siz burada fərqə baxın, bəli. Birinci valideyn soruşur ki, Molla sağ olsun, mənim uşağım necədir? Deyir, sənin uşağın həm ağıllıdır, həm də dərrakəlidir. Sədafər. İkinci valideyn soruşur. Deyir ki, sənin oğlun isə ağıllıdır, amma dərrakəsi yox. Narazılıq eləyir. Molla da çox səviyyəli olur. Da istəmir ki, o fəlsəfi kateqoriyalara salsın. Bəli, bəli. Praktik amil göstərir. Deyir ki, indi mən sizə sübut eləyərəm. Çağırır birinci uşağı, deyir ki, Əli, otur bu döşəkçənin üstündə. Bəzi yerlərdə nimdar da deyirlər. Döşəkçə deşək daha yaxşı olar da. Döşəkçənin üstündə otur. Oturur, deyir, qalx bala. Qalxır döşəkçənin altından bir vərəq, bax, belə bir vərəq çıxardı. Deyir ki, sənin oğlun ağıllıdır və dərrakəlidir. İndi onun cavabına baxaq. Deyir, oğlum, sən burada nə hiss elədin? Deyir ki, molla sağ olsun, ya yer müəyyən qədər göyə qalxmışdı, ya da göy müəyyən qədər yerə inmişdi. Deyir ki, bax, uşaq bu fərqi görür. Ağıllıdır, oturduğu yerdə dəyişiklik hiss elədi. Hər gün oturur burada, amma bugün dəyişiklik hiss elədi. Bu, onun ağlının nəticəsidir. Dərrakəsi o qədər güclüdür ki, bir kağızın fərqini bilir. İkinci uşağı çağırdılar. İkinci uşağım Molla sual verdi, dedi ki, bu ovcumun içində bir qara canlı var, gözləri də var, buynuzu da var, buyruğu da var, qışları da var. Nədir oğlum? Dedi, camış. Dedi, gördün, sənin uşağın ağlı var, bilir ki, camış qara olar, qışları olar, gözləri olar, buynuzu olar, buyruğu olar. Amma dərrakəsi çatmış ki, camış adamın ovcuna girməz. Ağılla dərrakənin fərqi budur mənimizin. Doğrudan bu praktik nümunə, etnopedagoji dəyərsin. Bir gün molla bir evə qarğa gətirir. Arvad soruşur ki, Fərahim müəllim, kişi nə inirsən bu qarğana? Deyir, deyirlər, arvad, bu qarğa 300 il ömrü yaşayır. İndi bunu təcrübədən keçirmək istəyirəm, deyir. Canı sağ olsun, kişi sən 300 il yaşayacaqsan ki, biləcəksən bu qarğanın doğrudan da ömrü 300 ildir. Deyir, bəs bu 300 il yaşayıblar ki, bu fikri icad ediblər ki, qarğa doğrudan da 300 il yaşayır. Birisi bu da təfəkkür tərzini. Belə təfəkkür tərzini, ağlı fərasəti yoxlamaq üçün olan bir etnopedagoji dəyərdir. Bu, Abtalıb, mənim qardaşım, həm görkəmli bir qarmon ifadçısıydı, həm də söz ustasıydı. Onun lətifələrini də mən bura yığmışam. Siz deyirsiniz, elə bütün masallı, biz ümumiyyətlə, haradasa bir iki il, iki il olar, həm Fərahim bəlkə də iki il olub. Üç ildir artıq. İki il bunun, üç ilə yaxındır, biz könül dünyamızda. Bu, maşallah, bir xeyli İdi bu, sizin o gülməcə ilə bağlı, bir gülməcə də deyil. Masallıya həsr etdiyimiz bir veriliş var idi. Fərahim müəllim bu verilişin aparıcı qüvvəsi idi, bir alim olaraq, bir elm adam olaraq. Çünki Fərahim müəllim masallıya da bağlı bir xeyli kitabları var, yəni onun folklorla bağlı. Doğrudan da çox geniş, təqdirə layiq tədqiqatları var. Fərahim müəllim, yəni bir
anons etmək istədim, daha mı gəlsin? Çox sağ olun. İndi sizin gülməzənizə uyğun bəli. Deyəcəm, yəni onun qarşısında bir ləzzətlisin deyəcəm də, Abtalıbın ifasında, belə deyək. Bəli, bəli. Yəni Hacı Abtalıb, Hacı Abtalıb deyil, götürülüb, təxminən bir yüzə qədər onu gülməzələri toplamışıq. Gülməcə deyirsiniz, bəli, aha. Abtalıb deyir. Deyir ki, Amerikadan Rusiyaya uçan təyyarə, bu biraz da müasir oldu da, elmi texniki tərəqqinin son nailiyyətlərinə aid olan bir gülməcə oldu. Deyir ki, Amerikadan Rusiyaya uçan təyyarə göydə xarab olur, motorun biri dayanır. Lotçik, belə deyək ki, pilot, belə də deyirlər, çağırır, əsas o dəhlizi idarə edən xanımı çağırır. Belə deyə də stüardessə deyək də. Aha, onun başçısını çağırır. Deyir ki, çox ajiotaj yaratma yenə. Git salonda cəmaata elan elə ki, narahat olmayın. Bizim təyyarənin mühərrikinin biri xarab olubdur. İndi sizə paraşüt verəcəyik, tullanarsınız. Amma 300 nəfər adam var, 150 paraşütümüz var. Hamıya çatmayacaq. Sən neynə? Yaxınlaşırsan bir-bir, sual verirsən. Sən sualı bak, kim cavab verirsə, paraşütü verirsən. O qazandı. Qalanları biraz kaldı, kütdü, onlar bizə lazımdır. Və gəlir birindən soruşur, haralısan, kimsənsən, deyir, Fransızam. Fransızın paytaxtı haradır, deyir, Paris. Aferin. Sən haralısın, deyir, mən Böyük Britaniyadan. Böyük Britaniyanın paytaxtı haradır. Deyir ki, London. Deyir, aferin, Allah sənə də birdən. Obrisindən soruşur, deyir ki, sən haradırsan, deyir, Rusiya. Rusiya paytaxtı haradır? Deyir ki, Moskvadır, sənə də bir paraşüt. Buna da verir. Gəlir birinin yanına, sən haradırsan, deyir, Azərbaycanlı. Deyir, hə. Azərbaycanlısan, onda sən deyə bilərsən ki, San Francisco'nun paytaxtı haradır? Deyir, hə, zalimizdən deyir, paraşüt vermək istəmirəm də. Orada Sövbət ikinci variant da var, üzr istəyəm. Hə. Deməli, mən də əlavə özü deyərdi, mən onu biraz qalizləşdirməm. Azərbaycaniyyət çatan deyir ki, Şri Lankanın qədim adı hansıdır və onun paytaxtı necə adlanır? Deyir ki, zalimin qızı, dayı da nəcərə paraşıq vermək istəmirəm. Bunu biraz mən yumuşatmışam San Francisco'ya. İndi San Francisco demişkən, birin də deyib. Aha, bəlim. O da müasir gülməcəli, bu da Abtalıbın kitabındadır. İndi bir zarafat eləmək üçün gəlirlər metroda bir neçə adam, maska gedirlər, qara maska. Gəlirlər o sürücünün otağına daxildir ki, sizi biz gürov götürür. Siz gürovsunuz. Tapançanı da digahına dayayırlar, siz gürovsunuz. Deyirlər, nə gürov? Bura metro deyir. O səsi çıxartma, öləcək sənindir. Sür San Francisco-ya. Deyir, əki, metro ara, San Francisco ara. Deyir, sür ölürsən, gör, öldürürlər, deyir. Deyən, başa oluyor, deyən, götür mikrofonu. Qapılar bağlanır, növbəti dayanacaq San Francisco. Abtalıbın gülməsələrini bilir. Bilmirəm, bu Mollanın adından yazılıb, yoxsa Hacı Talıbın elə adından yazılıb. Hacı Abtalıbın. Hacı Abtalıb. Bir gün Hacı Abtalıbın, düz dedim, oğlunun yanına... Biri əlinin içində, ovcunun içində, əziz musiqilərimiz, bir balaca badımcan gətirir. Deyir, nədir bu? Nəyə oxşadırsan bunu? O isə cavabında biraz xeyli fikirləşir. Düşündükdən sonra deyir ki, gözü açılmamış sığırçın balası. Ata da tez özünü söhbətə qoşur. Deyir, valla, canını sağ olsun. Bunu mən bilirdim, amma mən bunu öyrətməmişəm ona. Hətta buna qədər. Gəlin bu söhbətimizə bir balaca, hə? Daha da yaxşı əlavə. Rəngli, yenə bir rəng gətirək, hə, növbətdə yetim sayısın. Amma yenə də söhbətlərimizi davam etdirəcəyik. Bahar gəlib köyüşəmə, istəyirəm görəm sən, ətir saçı.
aşıb yasəmənlər yanım, istəyirəm görəm sən. Ətir saçın yasəmənlər yanım, istəyirəm görəm sən. Divan uyumaz könlüm yada, eşkin salıb mən yana, gecə yatıb yuxumda da. Güzel çağırış, mən deyərdim, belə deyərdim. Çox sağ olun. Ramiz Qusarçaylının bir şeirin xatırladınız, bizim dəyərli şair publisist deyir, gəl desən, gəlməyəcəyəm, gəlmə desən, gələcəyəm, bu get-gəllər arasında qalan eşqə güləcəyəm. Amma siz isə bunu tam əksin dediniz. Dediniz, görmək lazımdır, duymaq lazımdır. Şirin Ülfət həmişə insan üçün maraqlıdır. Bəli, əsnamşaşlar, əzinləyicilərimiz Elnur Zeynalov, Nigar xanım Şabanova və Nur Muğam instrumental ansamblını bu dəqiqələr üçün dinləyirik. Hal-hazırda həm söhbətimiz pedagoji elmlər doktoru, professor Fərahim Sadıqov. Tərcüməyə hala nəzər salsaq, mən illərə baxıram, 1992-2001-ci ilə qədər səhvənəmirəmsə. Naxçıvan Universitetinin rektor vəzifəsində fəaliyyət göstərir Fərahim müəllim. 2003-cü ildən 2007-ci ilə qədər isə Azərbaycan Universitetinin rektoru vəzifəsində fəaliyyət göstərib və ən əsası da bizim ana kanalımızda Azərbaycan Dövlət Televiziyasında 14 il fasiləsiz örnək və kamillik verişlərinin həm aparıcısı, həm də eyni zamanda müəllifi olub. Bir haşiyə çıxım. Xəstə Qasım yazırdı bir vaxtlar ki, ot bitər kökü üstə, əsli nə isə? Yovşan bitirməklə çəmənzar olmaz. Nədən nəyə gəlirəm? Bu kimi zərb misallar, atalar misalları çoxdur. Məsələn, ot kökü üstə bitər və yaxud da şoran torpaq sümbül yetirməz. Amma bu kimi atalar misalı, zərb məsələləri gənclərin
ümumiyyətlə uşaqların təlim tərbiyəsinin təşkilində əngələ çevrilir sizə görə. Siz az əvvəl irsiyyət proqramından söhbət açdınız, amma həm də bu proqramın, bu irsiyyət proqramının əleyhinəsiz. Mənə elə gəldi, yoxsa Fərhan müəllim? Əslində biz müəlliflərin, tədqiqatçıların fikirləri müqayisə edirik, öz nəticəmizi deyirik. Amma siz indi təsəvvür edin ki, deyirsiniz ki, bu şifahi xalq yaradıcılığı nümunələrini, yəni etnopedagoji dəyərlərini, iqtisad aladıq onların bir neçəsini. Azərbaycan xalqı o qədər zəngin xalqdır ki, Azərbaycan xalqının milli mənəvi dəyərləri qədər zəngin, ikinci milli mənəvi dəyərlər yoxdur. Onlardan biri də siz dediyiniz o şifahi xalq yaradıcılığı nümunələrdir və biz ona etnopedagoji dəyərlərdir. Ondan çıxan nəticələr var da, həm də... Hər bir ləf elə tutaq ki, atalar sözünü, məsələn, elə məsələlər var ki... Elm əsası var. Mənası üzdədir. Hamısının elm əsası var, qızım. Təsəvvür elə ki, elə bir atalar sözləri olmasın ki, məsəl olmasın ki, onun kökündə məntiq dayanmasın, elmi əsası olmasın. Amma elələri var ki, onun zərbi var, onu gərək izah eləyəsən. Görünən kəndə nə bələtçi? Bunun mənası üzdədir. Amma eləsi var ki, onun zərbi var. Deyir, kök tutduğun buraxmaz. Onun zərbini deməsin, onun elmi əsası olmayacaq. Keçən verilişinizdə mən birini deydim. Hətta bilmiyorum. Açmaların, tamaşaçıların ixtiyarına bıraxdınız. Bəlkə bir, belə bir balaca bir həm də o tapmacaların cavabını tapanlar da var tamaşaçılar arasında. Keçən dəfə bir ona gəl, qədər biz dedik... Sizin kitablardan o tapanlara bir hədiyə olaraq da təqdim Mən Azərbaycan Xalq Pedagogikasında vermişəm, amma onların elə qismi var ki, masallı folklorun aiddir, onlar burada yoxdur dərsində. Onlar çox nadir şeylərdir. Mən ilk dəfə olaraq Cənub bölgəsi üçün qoşma bayatı da tapmışam. Bayatı tapmacaq tapmışam. Bayatı tapmacaq, qoşma tapmacaq. Kibir, var, tutaq ki, söz tapmacaq var. Gəlin, diqqətlə qulaq asaq, bəlkə tapdıq. Hə. Aha, gəlin. Var, cümlə tapmacaq var, beyt tapmacaq var, bayatı tapmacaq. Keçən dəfə dedik, ondan birini tapdılar. Deməli, mən aşiq, qəssə bağlar, öldürər qəssə bağlar. Ölən qoyun ağlamaz, öldürən qəssə bağlar. Bunu tapıblar. Açması? Açması soğan. Deməli, mən aşiq qəssə bağlar, öldürər qəssə bağlar. Yəni, o, onun nə qədər öldürür, ancaq öldürən ağlayır da, o qoyun ağlamır. Yəni, ölən qoyun ağlamaz, öldürən qəssə bağlar. Amma mən o, birini dedik, o biraz ağırdır. Deməli... 12 ovçu idi bu dağda. 12 bənövşə idi bu tağda. Bəylər, xanlar hərəyə birini vurdu. Neçə bənövşə qaldı bu tağda? Açmasın deməyəcəyəm. Açmasın deyənə, indi buradan çıxandan sonra zəylər başlayacaq. Keçən dəfə də elə oldu. Elnur bəy, siz bir şey başa düşdünüz. Təcrüb hissələ baxırsınız. Deməli, biraz aydınlaşdırıq. Faşı deyir ki, 12 ovçu gəliblər dağa. Harun ovçular da ora-bura atıbları görürlər ki, ov yoxdur. Bənövşələr sıraya ilə 12 dənə düzəlib, başlayıblar onları atmağa. İdi bu deyir ki, 12 ovçu idi bu dağda, 12 bənövşə idi bu tağda. Bəylər, xanlar hərəyə birini vurdu. Neçə bənövşə qaldı bu tağda? Neçəsi qalıb? Onu bilənə bu təqdim olunan kitablarının hərəsindən bir sürət verəcək. Ay, yaman çətinə düşdü. Hərəsindən bir nümunə verəcək. Günü gün orta çağır. Hədiyələr də verərəm. Bir nə deyim? Olmasın. Deyim onda. Biraz rahat olsun ancaq. Mən aşiqəm ay doğdu. Canlını cansız boğdu. Anası beşikdə idi, qızı bir oğlan doğdu. Bir də təkrar edirəm. Bütün folklorşünaslara müraciət edirəm. Bu sahədə tədqiqat aparanlardır. Gəlsinlər, 90 tomluq əsərimi verəcəm hədiyə. Mən aşiqəm ay doğdu. Canlını cansız boğdu. Anası beşikdə idi, qızı bir oğlan doğdu. Fərhan müəllim, qara atlas iynə batmaz. Gəl, onun da elə açmasını qoşaq bura. Bunlara kim cavab versə, bu hədiyəmizi də verək. Və üstəlik, yəni, indi vizitdə verəcəm. Telefonu da verərsiniz, ünvanı da verərsiniz. Gələrlər, hədiyəsini də verərik, yaxşı qonaqlıq da verərik onları.
Bəli. Elə yaxşı deyil. Bəli, bəli. Fərhan mən, yeri gəlmişkən, hə, biz o irsiyyətdən danışdıq, həm də onun bir balaca poeziya, folklorda söhkəndik. Amma təlim tərbiyədə istəyirəm bu sualına cavab alım. Siz əsasən nikbinlik prinsipinin tərəfdarısınız, eləmi? Əslində bütün dünya yəni, pedaqoqları... Yəni, elə bir vəziyyət yaratmayaq ki... Düz buyurursunuz tamamilə. Aha, bəli. Əslində bütün dünya pedaqoqları nikbinlik prinsipini aha, bəli. Önə çəkiblər. 17-ci əsrə qədər bütün dünyada təhsil müəssisələri olub, təlim tərbiyə. Ancaq Mollaxana şərq aləmində olub. Amma kilsə daxilində onların öz məktəbləri olub, xristiyan məktəbləri. Heç birisində dünyəvi təhsil olmadı. 17-ci əsrə qədər dünyada ilk dəfə Kamenski sinif dərs sistemini təşkil edib, böyük didaktik əsərində onun 33 fəsildə sistemini salıbdır. Və bütün dünya xalqları Kamenskinin həmin sisteminə uyğun olaraq dünyəvi təhsil məktəbləri qurublar. Çox gözəl. Yəni, pis uşaq yoxdur, pis tərbiyyədən var. Kamenski ilk dəfə olaraq o nikbinlik, siz dediniz nikbinlik prinsipini o icad edib, o sırada qoyub. Çünki bəzən görürsən ki, müəllim... Loğlu dillə desək, müəllim, qapaz əlaqda olmasın da, yəni ruhlandırma yolu ilə ay, sağ ol. Daha çox nail olmaq olar. Bu təkcə uşaqlara deyil, elə böyüklərə qayıdır. Müəllim, tərbiyyəti nikbin olmalıdır, səni hökmən öyrədəcəm. Səni hökmən tərbiyə edəcəyəm, səni hökmən səviyyəyə qaldıracaq, nikbinlik budur. Onun bir təsəvvür eləyin ki, bir dənə müsbət əlamətinə istinad eləyib onu ruhlandırmaq lazımdır. Aydındır, bəli. Psixoloji cəhətdən yanaşmaq. Niyə pedagoji psixologiya bugün bütün dünyada aparıcı fənlərdən biridir? Bəli. Ona görə ki, psixoloji özü ruh verməklə təsir eləmək, bəli. Ruh verməklə inkişaf elətdirmək, ruhlandırmaqla onu bəli. Şəxsiyyət səviyyəsinə yüksəltmək deməkdir. Doğrudur, Fərah müəllim. Bizim bu dəyərli söhbətləriniz bugün bizim könül dünyamızda həmişəlik öz, belə deyək də, yaddaşlara köçürüldü, öz hökmünü verdi. Fərah müəllim, çox sağ olun. Bir balaca, valla sizlə söhbət, ülfət doyulmazdı, amma vaxtın gətirdikləri bir məhdudiyyət də var. İnşallah növbəti görüşə deyək. Amma sizi hal-hazırda izləyən, dinləyən tamaşaçılara bir sözünüz varsa, dəyərli oxucularınıza bir istəyiniz varsa, buyurun. Əslində, mənim sözüm çoxdur. Dərs dediyim tələbələr var, magistrantlar var, aspirantlar var, doktorantlar var. Onların hər birini qarşımızda gələn bayram münasibətilə... Sizin rəhbərliyiniz altında, mən səhv eləmirəmsə, nə qədər? Bir 30-a qədər var namizətlik. Bəlkə də daha çoxdur. Namizətlərlə doktorlar bir yerdə... 500-dən çox elmi məqalənin müəllifidir və 90 düz dedim, maşallah. 90 kitabdır, amma o kitabçalarla bir yerdə 100-dən keçər. Masa arxasında keçib. Tanrıdan sizə yalnız can sağlar diləyir, Fərah müəllim. Çox sağ olun. Sizin əvəz olmaz yağlarımızdansınız. Buyurun, sözünüzü yarımışıq kəsdim, buyurun. Mən də Azərbaycan xalqını qarşıda gələn Noruz bayramı münasibətlə təbrik edirəm. Çox sağ olun. Noruz təmizlik ilidir, saflıq ilidir. Bəli. Noruz əqidə ilidir, niyyət ilidir, dilək ilidir. Noruz insanlara sözün əsl mənasında ruh verən, onların əxlaqını saflaşdıran, onlarda yeni mənəvi keyfiyyətlər formalaşdıran ildir. Bərəkət ilidir, ruzi ilidir, ləzzət ilidir, qüdrətli ildir. Bu il münasibəti ilə sizi təbrik edirəm, sizə can sağlığı, uzun ömür arzu edirəm və arzu edirəm ki, gələn il bu vaxtı bayram qabağı gələk sizin aha, təzə redaksiyanıza. Hə, inşallah, yeni studiyamıza, inşallah. Orada sizi də təbrik edirəm. Çox sağ olun, Fərah müəllim. Çox sağ olun, çox var olun. Çox sağ olun Nigar xanım, Elnur bəy, dəyərli musiqiçilərimiz. Sonda yenə sizin gözəl bir məhəbbət tərənənizi dinləyəcəyik. Bəli, bir daha bütün qonaqlarımıza öz dərin təşəkkürümü bildirirəm. Həmişə arzu olunan biz tərəfdən qonaqlarsınız. Və bir təşəkkürüm də borçluyam. Həmişə zövqünə inandığım və güvəndiyim modelyer Mətanət xanımı öz minnətdarlığımı bildirirəm. Və əsamşaçılar, əziz bizi dinləyənlər və izləyənlər, atalarımızın gözəl bir misalı var. Deyir, kiminin ələyi var? Unu olmaz, kiminin xəmiri var, sadəcə olmaz, kiminin isə işi görünür, amma özü görmür. Arzu edirik ki, həyatın lazımlı, deməyək də, lazımsız təzadlarından uzaq olasınız və bu istəyirlədən sizə sağ olun, deyiriz, bizə də salamat olmaq arzuluyoruq. Buyurun. Cürmümüz nə oldu ki, bizdən eylədim bizarlıq
sen etdin özgəyə qamxarlıq. Hatırlayarsan, hatırlayarsan, hatırlayarsan.
Thank you.